Bağlamaq da eləmə. Dizinə qədər bağlayasan ki, dizindən aşağı. Tam sıxasan yeriyə bilməyəsən, zorla. Elə yoxumdur axı. Yox, onu ki sən at, belə dola sıx. Sıx, hə. Sən çığ-çığ eləyəcəm bu gəlib. Get ora, get, yox, kameranı düz tut, evin başına. Oradan bəri qaça-qaça gələsən. O burada. Hə, qaçacam. Hə, oradan gəlsən başa tut. Elə mən qaçanmaram. Sən. Yox, biraz qaçaq, qəşəng olacaq, Leman. Şey, pingvin yerişi kimi. Sən get elan otur, mən otağın qapısını. Heç su yerində donmuşam. Səhərdə o bir səhifəmdən canlı açacağam uşaqlar. O bir səhifəmi öldürə bilmərəm. Orijinal səhifədir. 37 verdim, canlı açacağam. Hə, get başa. Niyə göz doluyuram ki, millət? Allah şükür, kimsə doluyub pul almışam, cibinə girmişəm. Açırıq canlı insanların üzünü güldürürük. Əylənib cəmaət bizə bax. Hə, nə, indi oradan bəri qaçaq, biraz ondan tez-tez yerik hə. Allah şükür, tərbiyəsiz sözlə danışmırıq, bir şey eləmirik. Hə, indi biraz tez gəl, Güləman, tez gəl. O yerişinə bax. Hə, gəl. Tez, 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 tez. Düşdün əlimə. Gedi dalını çöndərib gedəndə qəşəng alınırdı. Ay kişi danışma. Yo, belə gedəndə qəşəng alındı. Həm getdim, həm də gəldim. Nə cəzadır? İnşallah hər el cəzası nə olacaq? Uşaq oxşadı, elə var, uşaq kimi. Allahım bunlara. Bir də get gəl bəsdir. Maraqlıdır, uşağa oxşadı. Uşağım da nə yaşım var? Uş, uş, uş. Yanında saçı deyil, uş, uş deyirlər. Papaq da yaraşır ha, papaq da qoy. Davay bir oyunda cəzalı, vəsə. 3 oyun. 40 efsane gəl. Nə yaptı? Kolay gelsin. Tavukların falan nasıl 40 efsane. Beni unutuyorsun arada. Hiçbir, tamam canıma gelmiyorsun ama WhatsApp'ımı biliyorsun. Bir insan arar sorar ki halini. Evet.